Salam, hörmətli izləyicilər. Deməli, bizə parallelogram verilib. Aynan dilin təmbrənləri D2 tərəf üzərində Y nöqtəsində kəsişir. Bizdən ABC-nin sahəsinin bu düsturla hesablandığını ispat etmək tələb olunur. Yəni, həmin parallelogramdır. Dərhal keçək həllə. Buraya alfa, alfa deyərəm. Buraya beta, beta deyərəm. Çarpaz bucaqlar bərabərdir. Digər tərəfdən, daxili bir tərəfli bucaqların cəmi paralelogramda 180 dərəcə olduğunu bilirik. Hər tərəfi 2-yə bölsəm 90. 2 bucağın cəmi 90-sa deməli bura düz bucaqdır. Orada qalsın. Eyni hündürlüyə malikdirlər. Paralelogramın deməli, paralelogramın sahəsi 2 vuraq S bucaq. Eyni oturacağa, eyni hündürlüyə malik olduqlarına görə bunun sahəsini tapın. 2-yə vursaq, paralelogramın sahəsini almış olar. Həmin qayda. Paralelogram sahələr bərabər olan 2-3 bucağa aiddir. Yenə həmin qayda S. 3 bucaq bərabərdir, daha doğrusu S paralelogram bərabərdir, 2S 3 bucaq. Beləliklə, biz göstərmiş olduq ki, bu 3 bucağın sahəsi elə bu 3 bucağın sahəsinə bərabərdir. Bu 3 bucağın sahəsini tapmağı bilirik. Düz bucaqlı 3 bucaqdır, bu 3 bucağın sahəsi S, A, Y, D. Bərabərdir. Katibləri hasilinin yarısı. AY vurulsun, YD bölünsün 2. Elə həmin bu sahə eyni zamanda bu sahəyə və yaxud bu sahəyə bərabər. O da bərabərdir. S, A, B, S. Beləliklə biz bunu ispat eləmiş olduq. Sağ olun, hoş.